Azərbaycanın paytaxtı Bakı 4-cü İslam Həmrəyliyi oyunlarına ev sahibliyi edir. Belə bir mötəbər idman tədbirinin ölkəmizdə elan edilmiş İslam Həmrəyliyi ilində baş tutması özlüyündə mühüm hadisə olmaqla yanaşı, ölkəmizin gücünü, onun müsəlman dünyasında oynadığı rolu göstərir. Prezident İlham Əliyev hər zaman vurğuluyor ki, əvvəlki dövrlərlə müqayisədə bugün İslam dünyasının birliyə və həmrəyliyə daha çox ehtiyacı var. Dövlət başçısı onu da bəyan edir ki, 2017-ci ilin ölkəmizdə İslam Həmrəyliyi ili elan olunması bütün müsəlman aləminə və dünyaya xoşməramlı mesajdır. İslam Həmrəyliyi ilinin əsas məqsədləri müsəlman aləmində birliyi möhkəmləndirmək, İslamın sülh və mədəniyyət dini olduğunu bütün dünyaya göstərməkdir. Ona görə də Bakıda keçirilən İslam Həmrəyliyi oyunları təkcə idman yarışı deyil, eyni zamanda bütün İslam dünyasının birlik, həmrəylik günləri olacaq. İslam Həmrəyliyi İdman Federasiyasının 4-cü İslam Həmrəyliyi oyunlarının Bakıda keçirilməsi ilə bağlı qərarının təməlində duran amillərdən biri də son illərdə ölkəmizin bir sıra beynəlxalq tədbirlərə uğurla ev sahibliyi etməsidir. Məsələn, 2015-ci ildə ilk Avropa oyunları və Dünya Şahmat Kuboku Bakıda keçirilib. 2016-cı ildə Azərbaycan Dünya Şahmat Olimpiadasına, Arena Polo üzrə Dünya Kubokuna, UEFA'nın 17 yaşındakı futbolçular arasında Avropa Çempionatına və Bədii Gimnastika üzrə Dünya Kubokunun final mərhələsinə ev sahibliyi edib. Bu ilin yayında artıq ikinci dəfə Bakı küçələrində Formula 1-in maşınları yarışacaq. Bu il ərzində şəhərdə həmçinin qadınlar arasında Avropa Voleybol Çempionatı keçiriləcək. 2020-ci ildə isə Azərbaycan Avropa Karate Çempionatına, o cümlədən UEFA-nın Avropa Çempionatının 1/4 final oyunlarına və 3 qrup qarşılaşmasına ev sahibliyi edəcək. Bu prosesin tərkib hissəsi kimi Bakıda keçirilən 4-cü İslam Həmrəyliyi oyunları da ölkəmizin müasir tarixində şanlı hadisə kimi qalır. Bu oyunlar müsəlman ölkələri üçün idman bayramı olmaqla yanaşı, həm də İslam dinini etiqad edən xalqlar arasında əlaqələrin və ümumbəşəri dəyərlərin möhkəmlənməsinə şərait yaradacaq. Azərbaycanın bu addımı həmrəylik, əməkdaşlıq və qarşılıqlı anlaşma ruhunun daha da möhkəmləndirilməsinə yönələcək. Ölkəmiz dünyanın ən nüfuzlu idman yarışlarından birinə, 4-cü İslam Həmrəyliyi oyunlarına ev sahibliyi edir. Oyunların açılış mərasiminin keçirildiyi 68 min tamaşaçı tutumlu Bakı Olimpiya Stadionu ən müasir proyeksiya sistemi ilə təchiz olunmuş böyük səhniyə çevrilmişdi. Açılış mərasimində təqdim edilən sülh və ümid haqqında hekayətdə İslam sivilizasiyasının və zəngin Azərbaycan mədəniyyətinin bəşər xəzinəsinə verdiyi böyük töhfələr qeyd edilirdi. İçəri şəhərdən haviyə qalxan Çərpələng kiçik qız Minanın və dostlarının diqqətini çəkir. Onlar bütün şəhər boyu Çərpələngin arxasınca qaçaraq stadiona gəlirlər. Bu zaman biz Bakının bir sıra mühüm yerlərini seyr edirik. Alov qüllələri, Qız Qalası, Filarmoniya Bağı, Heydər Əliyev Mərkəzi və nəhayət Olimpiya Stadionu. Stadionun daxilində əllərində çərpələng tutan uşaqlar geri sayıma başladılar. Xanımlar və cənablar, xahiş edirik, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevi,
Azərbaycan Respublikasının birinci vice prezidenti və Bakı 2017 Təşkilat Komitəsinin sədri Mehriban Əliyevan və İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusif bin Əhməd Əl-Hüsaymini salamlayasınız. İslam Həmrəyliyi oyunları İslam Həmrəyliyi İdman Federasiyası tərəfindən keçirilən çox millətli və çox növlü idman tədbiridir. Bu oyunlar ilk dəfə 2005-ci ildə Səudiyyə Ərəbistanında keçirilib. 2013-cü ildə İndoneziyanın Pelembang şəhərində keçirilən İslam Həmrəyliyi oyunlarında Azərbaycan idmançıları yüksək nəticələr göstəriblər. Oyunlara idmanın 8 növü üzrə 53 idmançı ilə qatılan Azərbaycan 6-sı qızıl, 9-u gümüş və 9-u bürünçü olmaqla ümumilikdə 24 medal qazanıb. 4-cü İslam Həmrəyliyi oyunlarının Bakıda keçirilməsi barədə qərar 2013-cü ilin iyulunda İslam Həmrəyliyi İdman Federasiyasının Səudiyyə Ərəbistanının Ciddə şəhərində keçirilən 8-ci Baş Assambleyasında qəbul olunub. İslam Həmrəyliyi Federasiyası İslam Əməkdaşlıq Təşkilatının bölməsidir. İslam Əməkdaşlıq Təşkilatı isə 4 qitədən 57 müsəlman ölkəsini birləşdirir və BMT-dən sonra dünyada ən böyük dövlətlər arası təşkilatdır. 2015-ci il sentyabrın 18-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 4-cü İslam Həmrəyliyi oyunlarının Bakıda keçirilməsi üzrə Təşkilat Komitəsinin yaradılması barədə sərəncam imzalayıb. Təşkilat Komitəsinin sədri Azərbaycanın 1-ci vitse prezidenti xanım Mehriban Əliyeva təyin olunub. 2015-ci il noyabrın 1-də İslam Həmrəyliyi oyunlarının Təşkilat Komitəsi fəaliyyətə başlayıb. Sonra Azərbaycan Silahlı Qüvvələrinin heyəti Azərbaycan Respublikasının dövlət bayrağını gətirərək stadionda ucaltdılar. Azərbaycan Respublikasının dövlət himni səsləndirildi.
4. İslam Həmrəyliyi oyunlarının ən yadda qalan mərasimlərindən biri də Xəzərdən başlayan su səyahəti idi. Bu ilin aprelin 5-də Xəzərdən başlayan səyahət 3000 kilometrdən artıq məsafəni 37 günə başa vurdu. Səyahət 16 məkanı, 5 gölü, 1 su ambarını, 3 çayı, 1 bulağı, 3 şəlaləni və Xəzər dənizini əhatə etdi. Mayın 12-sində Bakı Olimpiya stadionunda başa çatan səyahətin yekunu olaraq, əllərində mis qablar tutan uşaqlar stadiona daxil olaraq, Azərbaycanın müxtəlif bölgələrindən topladıqları suyu səhnədəki böyük mis siniyə tökdülər. Sonra 4. İslam Həmrəyliyi oyunlarında iştirak edəcək ölkələrin paradı başladı. 4. İslam Həmrəyliyi oyunlarında 57 ölkəni təmsil edən 3000-dən çox idmançı, 1000-dən çox komanda rəsmiləri və bir o qədər də texniki nümayəndə heyəti iştirak edir. Bu rəqəmlər özlüyündə bir rekorddur, çünki bu vaxta dək İslam Həmrəyliyi oyunlarına bu qədər ölkənin qatılması heç vaxt müşahidə olunmuyor. Atletlər 269 dəst medal uğrunda mübarizə aparacaqlar. Ən çox medal dəsti atıcılıq və atletika yarışlarındadır. Atletlər 10 yarış günü ərzində 16 arenada idmanın 23 növü üzrə mübarizə aparacaqlar. Qaliblərə 1600 medal təqdim ediləcək. Yarışlar 1000-dən çox mətbuat nümayəndəsi tərəfindən işıqlandırılacaq. 4-cü İslam Həmrəyliyi oyunlarını 50-dən çox ölkədə ümumilikdə 1 milyarddan çox tamaşaçı izləyəcək. Ümumilikdə belə bir tarixi idman tədbirində iştirak etmək bütün idmançıların karyerasında yüksək dönüş nöqtəsi olacaq. 4-cü İslam Həmrəyliyi oyunlarının əhəmiyyətini artıran mühüm amillərdən biri də burada dünyanın bir sıra qabaqcıl idmançılarının mübarizə aparmasıdır. Azərbaycan idmançılarının keçirdiyi stadionda böyük hərarətlə qarşılandı. Prezident İlham Əliyev və 1-ci xanım, 4-cü İslam Həmrəyliyi oyunlarının təşkilat komitəsinin sədri Mehriban Əliyeva atletlərimizi salamladılar. Azərbaycanı bu oyunlarda 425 atlet təmsil edir və artıq Prezident İlham Əliyev Bakı şəhərində keçirilən 4-cü İslam Həmrəyliyi oyunlarında idmançılarımız və onların məşqçiləri üçün ən yüksək nəticələrə görə mükafatların müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 1-ci yeri tutan hər bir idmançıya 100 min manat, onun şəxsi məşqçisinə 50 min manat, 2-ci yeri tutan hər bir idmançıya 50 min manat, onun şəxsi məşqçisinə 25 min manat, 3-cü yeri tutan hər bir idmançıya 30 min, onun şəxsi məşqçisinə 15 min manat məbləğində mükafat veriləcək. Bundan əlavə qalib idmançılar üçün Milli Olimpiya Komitəsinin də mükafatları olacaq. İştirakçı ölkələrin bayraqları mərkəzdə yer aldıqdan sonra İslam Həmrəyliyi İdman Federasiyasının bayrağı Azərbaycanın 10 çempionu tərəfindən stadiona gətirildi və hərbiçilər tərəfindən ucaldıldı. Ladies and gentlemen, please be upstanding for the raising of the Islamic Solidarity Sports Federation flag. Xanımlar və cənablar, İslam Həmrəyliyi İdman Federasiyası bayrağının qaldırılması üçün ayağa qalxmağınızı xahiş edirik.
Daha sonra idmançılar adından Rio Olimpiya oyunlarının kızıl mükafatçısı Radik Sayev ve hakimler adından Afina 2004 Olimpiya oyunlarının boks üzrə bürünc mükafatçısı Fuad Aslanov and içdilər. Azərbaycanın birinci xanımı və Bakı 2017 Təşkilat Komitəsinin sədri Mehriban Əliyeva açılış mərasimində çıxış etdi. Azərbaycan Respublikasının Prezidenti Zat Əlləri İlham Əliyev, İslam Əməkdaşlığı Təşkilatının Baş Katibi Zat Əlləri Dr. Yusif bin Əhməd Əl-Osaymin, İslam Həmrəyliyi İdman Federasiyasının hörmətli üzvləri, Zat Əlləri, İslam aləminin idmançıları, xanımlar və cənablar, hörmətli qonaqlar, Azərbaycana xoş gəlmisiniz. Bakı 2017 İslam Həmrəyliyi oyunlarına xoş gəlmisiniz. Əziz həmvətənlər, biz birliyin və idmanın təntənəsi olan 4-cü İslam Həmrəyliyi oyunlarını bu axşam fərəh hissi ilə qəbul edirik. Oyunlara ev sahibliyi etmək bizim üçün böyük şərəfdir. Bugün Azərbaycan bütün İslam aləmini qəbul edir. 4 qitədən gəlmiş minlərlə idmançını və paytaxtımızın qonaqlarını səmimi qəlbdən salamlayır, onlara xoş gəlmisiniz deyirəm. Bütün uğurlar münasibətilə gözəl vətənimizin hər bir vətəndaşını təbrik edirəm və minnətdarlığımı bildirirəm. Qoy Ulu Tanrı Azərbaycanı qorusun. Dear friends, əziz dostlar, 50-dən artıq ölkənin nümayəndəsi bu axşam Bakıda 4-cü İslam Həmrəyliyi oyunlarının açılış mərasimini qeyd edir. Sizin burada olmağınız bizim üçün şərəfdir. Qardaşlarımız və bacılarımız, Azərbaycan sizi səmiyyətlə salamlayır. Mən 4-cü oyunların keçirilməsini Bakıya həvalə etdiyinə görə İslam Həmrəyliyi İdman Federasiyasına minnətdarlığımı bildirmək istəyirəm. Bakı 2017 İslam Həmrəyliyi oyunları Azərbaycanın dinamik inkişafında yeni parlaq səhifədir və beynəlxalq idman iştimaiyyəti üçün növbəti tarixi hadisədir. İdmana yatırdığımız böyük sərmayə dünya səviyyəsində bacarıqları mənimsəməklə, qurğuları və infrastrukturları yaratmaqla gələcək üçün böyük irsi təmin etdi. Bu axşam biz İslam aləmini bir araya gətirdik. Azərbaycan bu ali missiyanı öz üzərinə götürməkdən fərəh hissi duyur. Biz minillikləri əhatə edən mədəniyyətə və güclü İslam ənənələrinə malik qədim diyarıq. Eyni zamanda biz gənc, müasir və sürətlə inkişaf edən ölkəyik. Ötən il Azərbaycan müstəqilliyinin bərpa olunmasının 25-ci il dönümünü qeyd etdi. Ölkəmizin multikultural tarixi açıq tolerant cəmiyyətimizin ən ülvi hissəsidir. Biz İslam tarixi və irsinin bir hissəsi olmaqdan, İslam dəyərləri ilə bölüşməkdən fərəhlənirik. Bu oyunların qələbə qazanacaq atletlərinin təltif olunacağı medallardan tutmuş, möhtəşəm açılış və bağlanış mərasimləri kimi yaradıcı elementləri zəngin mədəniyyətimizi ilhamlandıracaq. Odlar diyarı Azərbaycan həm də büldür sular ölkəsidir. Bənzərsiz göllərimiz və çaylarımız, şəlalələrimiz və bulaqlarımız, Xəzər dənizimiz əsrlər boyu həyatımızın mənbəyi olub. Ortaq İslam irsimizdə əsas yer tutan
və həyat mənbəyi olan bu element Qafqaz dağlarından Xəzər dənizinə qədər ölkəmizin təbii gözəlliyinin və özünə məxsusluğunun mühüm hissəsini formalaşdırır. Bakı 2017 İslam Həmrəliyi oyunlarının rəmzi, su, son 5 həftə ərzində Xəzərdən başlayan böyük səyahətdə oldu. O, Azərbaycanın bənzərsiz təbiətini dünyaya nümayiş etdirdi. Hər kəsə sülh və dostluq müjdəsini gətirərək insanları ilhamlandırdı. Əziz dostlar, mən gözəl gənc könüllülərimizin hamısını salamlayıram. Biz sizinlə fəxr edirik. Sizin fədakarlığınız və vurğunluğunuz, xeyirxahlığınız və qətiyyətiniz bu oyunları mümkün etdi. Sizə səmimi qəlbdən təşəkkürümü bildirirəm. İslam aləminin idmançıları, sizi burada qonağımız kimi görmək olduqca sevindiricidir. Bütün Azərbaycan sizinlədir və sizə böyük uğurlar arzulayır. Bu, sizin oyunlarınızdır. Gələn 10 gün ərzində ölkəmiz sizin eviniz olacaq. Bu axşam mən ölkəmizin bütün nailiyyətlərinə görə qarşınızda fərəh hissi ilə çıxış edirəm. Xalqımızın tərəqqiyə bağlılığı məni ilhamlandırır. Hamımız birgə əldə etdiyimiz nailiyyətlərlə fərəhlənə bilərik. Azərbaycan 2 il öncə 1-ci Avropa oyunları çərçivəsində bütün Avropa qitəsini bir araya gətirərək tarix yazdı. İndi isə biz 4 qitənin İslam dünyasının insanlarını Bakıda 4-cü İslam Həmrəyliyi oyunlarında birləşdiririk. 2017-ci il Azərbaycanda İslam Həmrəyliyi ili elan edilib. Bakı 2017 və idmanın qüdrəti xalqlarımızı İslamın dostluq, sülh, tolerantlıq və mərhəmət ruhu altında bir araya gətirib. Bu ruhlandırıcı mesajı oyunlarımız Azərbaycanın hüdudlarından çox uzaqlara göndərəcək. Gücümüz həmrəylikdədir. İslam aləminin atletləri, xanımlar və cənablar, əziz dostlar, Bakı 2017 İslam Həmrəyliyi oyunlarına xoş gəlmişsiniz. Azərbaycana xoş gəlmişsiniz. Sonra İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusif bin Əhməd Əl-Usaymin çıxış etdi. Bismillahirrahmanirrahim. والصلاة والسلام على سيد المرسلين. Excellency. Azərbaycan Respublikasının prezidenti Zatəlləri cənab İlham Əliyev. Excellency. Azərbaycan Respublikasının birinci vice prezidenti, 4-cü İslam Həmrəyliyi oyunlarının təşkilat komitəsinin sədri Zatəlləri xanım Mehriban Əliyeva. Zatəlləri, nümayəndə heyətlərinin rəhbərləri, hörmətli iştirakçılar, hörmətli qonaqlar, xanımlar və cənablar. Assalamu alaykum və rahmatullahi və barakatuh. It's indeed Burada Azərbaycan Respublikasının paytaxtı Bakıda 4-cü İslam Həmrəyliyi oyunlarının açılışında çıxış etməkdən böyük şərəf hissi duyuram. Mən bu möhtəşəm tədbirin təşkilində göstərdikləri səylərinə görə Azərbaycan xalqına, Azərbaycan Respublikasının prezidenti Zatəlləri cənab İlham Əliyevə və onun hökumətinə dərin minnətdarlığımı bildirmək istəyirəm. Biz əminik ki, bu tədbir İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrdə idmanın təşviq olunmasına tövbə verəcək, İslam aləmində gənclərə dəstək olacaq.
Gənclərin inkişafı və idmanın təşviqi sahəsində yorulmaz fəaliyyətinə və səylərinə görə Azərbaycan Respublikasının birinci vice-prezidenti, dördüncü İslam Həmrəyliyi oyunlarının təşkilat komitəsinin sədri, zat əlləri xanım Mehriban Əliyevaya dərin təşəkkürümü və ehtiramımı ifadə edirəm. Mən həmçinin 4-cü oyunların keçirilməsində xüsusi işləri ilə fərqlənmiş İslam Həmrəyliyi İdman Federasiyasına təşəkkürümü bildirmək istəyirəm və onlara çoxlu uğurlar arzulayıram. Bakıda 4-cü İslam Həmrəyliyi oyunlarının keçirilməsi 2017-ci ilin Azərbaycanda İslam Həmrəyliyi ili elan olunması ilə üst-üstə düşür. Və bu, Azərbaycanın nəinki üz dövlətlərdə gənclər və idmanın inkişaf işinə sadiqliyini göstərir. O cümlədən, bu ölkənin multikulturalizmin gücləndirilməsində, eləcə də mədəniyyətlər arası diyaloqun və sivilizasiyalar arası ünsiyyətin möhkəmləndirilməsində idman vasitəsilə İslam dəyərləri barədə biliklərin qlobal səviyyədə yayılmasında fəal iştirakını nümayiş etdirir. Zat əlləri hörmətli qonaqlar. İslam Həmrəyliyi oyunları dünyada ən iri idman tədbirlərindən biridir. Çünki bu oyunlar müxtəlif mədəniyyətlərə malik fərqli ölkələrdən gəlmiş təxminən 4000 atleti bir araya gətirir. Bu, İslam Həmrəyliyini əyani şəkildə nümayiş etdirir. Bu, İslamın əsl mahiyyətini, onun sülh və tolerantlıq dini olduğunu əks etdirir. Bu, mədəniyyətlərdən və fərqlərindən asılı olmayaraq, xalqlar arasında birlik, harmoniya, dostluq tellərini və dinc şəraitdə yanaşı yaşamaq tərzini gücləndirir. Zat əlləri, hörmətli qonaqlar, İslam aləmi zorakı ekstremizmin, radikallaşmanın, islamofobiyanın artması və cəmiyyətlərimizin bəzi hissələrinin təcrid olunması kimi çətin çağırışlarla üzləşir. Güclü və sağlam cəmiyyətlər gənclərin bacarıqlarının, potensialının gücləndirilməsi əsasında qurulur. Faktiki olaraq, biz məhz idman vasitəsilə daha yaxşı çalışırıq. İslam idmana, fiziki və mənəvi tərbiyəyə böyük əhəmiyyət verir. İslam Əməkdaşlıq Təşkilatı gənclərə və idmana böyük əhəmiyyət verir və verməkdə davam edəcək. 2016-cı ildə İstanbulda keçirilmiş 13-cü İslam Sammitində İslam aləmində gənclər və idman məsələlərinə xüsusi diqqət yetirən İYƏT-in 10 illik tədbirlər planı İYƏT 2025 qəbul olundu. Bu oyunlar 2016-cı il oktyabrın 5-i, 7-sində Gənclər və İdman Nazirlərinin İstanbulda keçirilmiş İslam Konferansının 3-cü sessiyasında İYƏT-in üzvü olan dövlətlərdə idmanın inkişafı sahəsində İYƏT-in strategiyasının 2017-2025-ci illər üçün qəbul olunmasından sonra İlk tədbirdir. Əminəm ki, İYƏT-in üzvü olan dövlətlərin Milli Olimpiya Komitələri vasitəsilə İslam Həmrəyliyi İdman Federasiyası və İYƏT-in baş katibliyi arasında əməkdaşlıq daha da güclənəcək və İslam aləmində gənclərə aid ülvi məqsədlər təmin ediləcəkdir. Sağ olun. Təşəkkür və səlamu aleykum və rəhmətullahi və bərəkətdir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 4-cü İslam Həmrəyliyi oyunlarını açıq elan etdi. Dördüncü Bakı İslam Həmrəyliyi oyunlarını açıq elan edirəm.
İslam Həmrəyliyi İdman Federasiyasına 57 üzv ölkəni təmsil edən su daşıyıcıları səhnəyə gələrək suyu böyük siniyə tökdülər və nəticədə gözəl fəvvarə alındı. Bu isə rəmz olaraq İslam aləminin birləşməsi deməkdir. Bundan sonra şounun qəhrəmanı olan Balaca Minanın hekayəti davam etdi. Bu hekayətdə Bakının maraqlı məkanlarından tutmuş, Azərbaycan mədəniyyətinin müxtəlif çararlarının birləşdiyi zəngin kompozisiya təqdim olundu. Bununla da şəhərimizin ən maraqlı arxitektura nümunələrindən olan Bakı Olimpiya Stadionu əyləncə və idmanın həyatda bir dəfə yaşanacaq nümayişi ilə ölkəmizin zəngin mədəniyyətini və qədim tarixini sərgilədi. Yüksək bədii tərtibat, əsrarəngiz tamaşa səhnələri ilə yadda qalan bu şounun əhəmiyyətini artıran ən mühüm amil onun Azərbaycanın milli mədəniyyətini təntənəli şəkildə təqdim etməsidir. Bütün bunlar da Bakı 2017-nin 4 əsas dəyərində əks olunub. Bu dəyərlərdən birincisi birlikdir. Biz bir komanda kimi işləyir, bizi ayıran sərhədləri aşır və bizi birləşdirən dəyərləri gücləndiririk. İkincisi sülhdür. Biz harmoniya və sülh naminə bir-birimizi başa düşüb qiymətləndiririk. Üçüncü dəyər hörmətdir. Biz hər kəsə hörmətlə yanaşırıq və multikulturalizm dəyərlərini, adət-ənənələrini, dini tarixi abidələrimizi qoruyuruq. Dördüncüsü mükəmməllikdir ki, biz gördüyümüz hər şeyin mükəmməl olması üçün çalışırıq. Bizim şüarımız, gücümüz həmrəylikdədir. Dünya şöhrətli müğənni, muğam ustası Alim Qasımovun oxuduğu azan Bakı Olimpiya Stadionuna yayıldı. Bundan sonra Mina Qafqazın ən böyük məscidi olan Heydər məscidinə yollandı. Bu zaman onu əllərində fənər tutan yüzlərlə insan müşahidə edirdi. Dördüncü İslam Həmrəyliyi oyunlarının Azərbaycanda keçirilməsinə qərar verilməsi təbii ki, ölkəmizin beynəlxalq nüfuzundan, dünyada formalaşdırdığı müsbət imicdən qaynaqlandı. İslam dünyasının idman ailəsinin bu qərarı Azərbaycandakı ictimai-siyasi sabitlikdir. Son illərdə əldə olunan yüksək maliyyətlərdir. İslam dünyasına verdiyi töhfələrdən irəli gəldi. Ölkəmizin həyatında tarixi hadisə olan 4-cü İslam Həmrəyliyi oyunları qlobal məsələlərdə Azərbaycanın imicinin möhkəmləndiyini və beynəlxalq arenada daimi oyunçuya çevrildiyini göstərir. Prezident İlham Əliyevin fəaliyyəti sayəsində Azərbaycan belə nüfuzlu idman tədbirini keçirmək iqtidarında olduğunu bir daha bütün dünyaya nümayiş etdirir. Sonra ənənələrinə sadiq olan və İslam dünyasının müxtəlif yaşlarda insanlarını əks etdirən video çarx ekranda nümayiş olundu. Minanın hekayətinin davamında tamaşaçılara məşhur Azərbaycan atlarının şücaəti, bütün dünyada əvəz olunmaz ünə malik xalçalarımızın rəngarəngliyi və milli musiqi alətlərimizin sehri təqdim olundu. Beynəlxalq aləm bu açılış mərasimi ilə bir daha müstəqillik yollarında uğurla addımlayan ölkəmizi, Azərbaycanı tanıdı. Qədim tarixə, zəngin mədəniyyətə, milli mənəvi dəyərlərə, ən əsası da parlaq idman ənənələrinə malik ölkəmizin güclü potensialına bələd oldu. Dünya qarşıya qoyulan hər bir məqsədin, hər bir niyyətin sürətli inkişafı ilə örnək olan Azərbaycanda necə uğurla reallaşmasına şahidlik etdi.
bununla da İslam aleminin en mühim hadiselerinden biri olan 4. İslam Həmrəyliyi oyunları tarix səhnəsinə Azərbaycandan daxil oldu. Xalqımızın malik olduğu potensialı ve ülkemizin qüdrətini bütün dünyaya nümayiş etdirdi. Mərasimdə İslam sivilizasiyasının bəşər tarixinə verdiyi mühüm töhfələrdən bəhs olundu. İslamın qızıl dövründə əldə olunan nailiyyətlər nümayiş etdirildi. Ta qədimlərdən başlayaraq orta əsrlər dövrünü əhatə etməklə İslam dahilərinin dünya ilminə verdiyi töhfələr tamaşaçılara heyrətamiz səhnə quruluşları ilə təqdim olundu. Dəniz səyyahlarının tərtib etdiyi xəritələr, istiqaməti müəyyənləşdirmək üçün istifadə olunan alətlər, insanları əhatə edən dünyanı daha yaxşı tanımaq, eləcə də güclü ticari yolları qurmaq üçün vacib olan naviqasiya üsulları Bakı Olimpiya stadionuna toplaşan tamaşaçıları və bu heyrətamiz şounu evlərindən və şəhərimizdə qurulan monitorlardan izləyən milyonlarla insanı öz sehrinə saldı. İslam mədəniyyətinin bir parçası olan əsatir və nağıllar da unudulmamışdı. Bundan əlavə, İslam memarlığının, incəsənətinin, astronomiya elminə dair kəşflərin yer aldığı şounun bu hissəsi Günəş, Yer kürəsi, Ay və digər 5 planetdən ibarət Günəş sisteminin böyük modelinin yaradılması ilə yekunlaşdı. Səyahət zamanı qəfildən qum fırtınasına düşən şounun əsas qəhrəmanı, minanın köməyinə əfsanəvi Simurq quşu gəldi. Simurqla səyahətinə davam edən kiçik qız əsrarəngiz mənzərələr üzərindən uçdu. Yetinci ilin Azərbaycanda İslam Həmrəyliyi ili ilan edilməsi ilə bağlı Prezident İlham Əliyevin təşəbbüsü həm də bütün İslam dünyasına ünvanlanmış bir mesaj idi. Dövlət başçısı bu addımı ilə İslam aləmini müxtəlif aktual məsələlərə dair həmrəyliyə, qarşılıqlı anlaşmaya nail olmağa və vahid mövqedən çıxış etməyə çağırırdı. Bu təşəbbüs Azərbaycanın müsəlman ölkələrini birləşdirmək, onların arasında mövcud fikir ayrılıqlarını aradan qaldırmaq, habelə müsəlman ölkələri ilə dünyanın digər ölkələri arasında əlaqələri və əməkdaşlığı möhkəmlətmək istəyini əks etdirir. Geyimində Azərbaycan bayrağının rənglərinin olduğu mina öz səyahəti boyunca Bakının memarlıq rəmzlərini də tamaşaçılara təqdim etdi. Uzun bilik və tanışlıq səyahətindən sonra Mina yenidən babasının yanına qayıtdı. Bununla da Azərbaycan 4-cü İslam Həmrəyliyi oyunlarını yüksək səviyyədə qəbul edib və ölkəmiz qitənin idman ailəsinin bu mühüm etimadını doğrultdu. İctimai siyasi sabitliyin, iqtisadi inkişafın hökum sürdüyü Azərbaycan cəmiyyətinin tolerantlığı belə mühüm tədbiri həyata keçirmək üçün siyasi iradiyə, iqtisadi gücə və zəruri infrastruktura malik ölkəmizin malik olduğu güclə vəhdət təşkil etdi. Ölkəmiz İslam dəyərlərində özündə ehtiva edən, həmçinin müasir dünyaya açıq olan ölkə olduğunu da sübutə yetirdi. Mərasimlə bağlı bir neçə maraqlı statistikanı da nəzərinizə çatdırmaq istərdik. Belə ki, bu möhtəşəm mərasim 2200 Azərbaycan könüllüsü tərəfindən canlandırıldı. Səhnələri dünya şöhrətli Azərbaycan bəstəkarları Üzeyir Hacıbəylinin, Fikrət Əmirovun, Qara Qarayevin və başqalarının əsərləri müşahidə etdi. Bununla da Odlar Yurdu Azərbaycanın paytaxtında qurulan zəmanəmizin intibahı, insanın fiziki kamilliyə, ahəngdar inkişafa can atması, nəyə qadir olduğunu sübut etməsi üçün sınaq meydanı olan 4-cü İslam Həmrəyliyi oyunlarının açılış mərasimi uğurla başa çatdı.
Qədim tarixə, zəngin mədəni irsə, böyük təbii və insan resurslarına malik İslam aləmi müasir dünya nizamının, beynəlxalq münasibətlər sisteminin yaranması və inkişafında əhəmiyyətli rol oynayıb. İslam dini həmişə sülh, tolerantlıq, humanizm ideyalarını təlqin edib və dünya sivilizasiyasına samballı töhfələr verib. Müslüman dünyasının mühüm tərkib hissəsi olan Azərbaycan İslam mədəni irsinin yaranması və qorunub saxlanılmasında önəmli məkanlardan biri kimi tanınıb. Qısa müddətdə ölkəmizdə Avropa və İslam həmrəyliyi oyunlarının bir-birini əvəzləməsi isə rəmzi məna daşıyır və Azərbaycanın sivilizasiyaların, dinlərin dialoq məkanına, iqtisadi və mədəni körpüyə çevrildiyini göstərir. Azərbaycan bu nadir mövqeyindən dünyada sülhün, multikulturalizmin, dözümlülüyün bərqərar olmasında uğurla yararlanır.